yerindir. Bəli, bugün işdən danışırıq. İş axtararkən hansı çətinliklə qarşılaşırsınız? Yazın bizə 050-250-19-19 nömrəsinə və ümumiyyətlə iş axtaran insanlar dövlətin müəyyən bir layihələri var və müraciət edirlər. Az əvvəl bir tamaşaçımız dedi, dost mərkəzinə müraciət edir və eyni qaydada da məşğulluq mərkəzləri var ki, orada müraciətlər çoxdur və onlar da müvafiq olaraq yönləndirilirlər. Belə deyək də, daha çox sosial sahələrə, sosial işlərə yönləndirilirlər. Sosial işlərdir deyəndə, dostlar, baxın, məsələn, sosial bir fəhlə. Gəlin belə deyək, süpürgəçilik, xadimə, bundan başqa məişət tullantılarını yığışdırılması əksər hallarda sizin bizə yazdığınız mesajlarda bir qədər əvvəl, bir neçə ay əvvəl bu məsələ ilə bağlı biz başqa prizmadan bu məsələni müzakirə edirdi sizinlə, hörmətli tamaşaçılar və bir çoxunuz da iddia edirdiniz ki, gedirəm mənim diplomum var, mənə deyirlər ki, get məsələn daşdaşı və yaxud məşğul idarəsində müraciət eləmişdi, bunu dedilər, amma doğrudan da kifayət qədər vətəndaşlar da vardı ki, öz profillər iş tapmışlar. Amma nədənsə cəmiyyətdə belə bir stereotip formalaşıb ki, məşğulluq idarəsinə getsəm, sosial işlər mənə mütləq şəkildə təklif olunacaq, öz profilim üzrə iş tapmaq mənə çətin olacaq və yaxud təklif eləməyəcəklər. Doğrudan mı belədir məsələ? Və biz bu sualların cavabını axtardıq və Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Mustafa Abbasbəyli xəbər ertəsi üçün məhz suallarımıza cavablayıblar. Bugün ölkədə ictimai işlər üzrə, haqqı ödənilən ictimai işlər üzrə 56.000 vakansiya var. Və bugün bizə müraciət edən işsizlərin məşğul haqqında qanunvericiliyə əsasən onların peşə bilik bacarıqlarına uyğun olaraq göndərişlər həyata keçirilir. Əgər kiminsə hər hansı bir ali təhsili, hər hansı bir peşəsi bacarığı varsa, əlbəttə ki, ona uyğun göndərişlər verilir. Amma bizə müraciət olunan, belə deyək, peşə ixtisası olmayan kateqoriyalar var ki, onları əlbəttə ki, daha çox təmizlik, abadlıq və digər ictimai işlərə yönləndirmələr həyata keçirilir və bu da normaldır. Burada məsələ bir tərəfdə vakansiyaların formalaşdırılması, digər tərəfdə iş axtaran kütlənin düzgün kəsişməsini müəyyən etməkdir. Və bu kəsişmədə hər şey işə götürəndən dövlətdən asılı deyil. Bir, belə deyək də, məsuliyyətin bir hissəsi də cəmiyyət və iş axtaranların üzərinə düşür ki, onlar da özlərinin peşə bilik və bacarıqlarını bugünkü əmək bazarına uyğunlaşdırmalıdırlar ki, o kəsişmə nöqtəsi daha ədalətli və obyektiv olsun. Bugün diplomu olan kifayət qədər çox insan var ki, bugün əmək bazarında yer tapa bilmir. Çünki artıq əmək bazarı dəyişibdir. Bugün ehtiyaclar daha fərqli olubdur. Bugün daha çox məntiqi təfəkkürə, daha çox təhlilə ehtiyac, daha çox IT biliklərinə, daha çox müasir peşələrə, sosial şəbəkələrin idarə olunması, digitallaşma istiqamətində kifayət qədər çox peşələrə ehtiyac yaranıbdır ki, digər istiqamətlərdə ixtisas sahibləri belə bu peşələrə müraciət edə bilmir. Burada önəmli olan həmin o insanların bugünkü əmək bazarının tələblərinə uyğunlaşmasıdır.